Bəzi qanqallara görə Neftçaladan vaz keçərmiyim deyən deputatlığa namizəd Tənzilə Rüstəmxanlı yenə gündəmi zəbt edib. Bu dəfə Mehman Hüseynov Rüstəmxanlı ailəsi ilə bağlı maraqlı məlumatları ilə qarşınızdadır. Hüseynovun paylaşımını olduğu kimi diqqətinizə çatdırırıq. Bahalı maşınlara görə, villalara görə Neftçaladan vaz keçərmiyim? Çoxları Neftçalada baş verənləri yaxşı görür. Amma sizin görmədiyiniz və bilmədiyiniz çox şeylər var. Dediyim sizlə bölüşüm, Sabir və Tənzilə Rüstəmxanlı haqqında bilmədikləriniz. Mən son baş verənləri görüb bəzi məqamları yazmağı özümə borc bilirəm. Bu xalq hər şeyi bilməlidir, ələn xüsusda Neftçala cəmaatı. Çünki bu ailə özündən başqa heç kəsi düşünmür. Onların Şamaxıdakı və Gənclikdə Milyonerlər məhəlləsindəki milyonluq villaları ilə bütün Neftçalanın su problemini həll etmək olardı. Tənzilə Rüstəmxanlı bütün gün Qarabağ savaşlarından, şəhid olan əsgərlərdən danışır. Amma mənim Tənzilə Rüstəmxanlıya və Sabir Rüstəmxanlıya sualım var. Xalqın balası müharibədə iştirak edəndə, şəhid olanda, qazi olanda sizin övladınız Cəmil Rüstəmxanlı harda idi bəs? Təkrar soruşuram, oğlunuz Cəmil Rüstəmxanlı harda idi? Bəlkə o da döyüş zonasında idi, bilirəm. Siz bu sualın cavabını verə bilmərsiniz, amma mən sizə deyə bilərəm ki, övladınız Cəmil Rüstəmxanlı harda idi? Tənzilə və Sabir Rüstəmxanlının oğlu Cəmil Rüstəmxanlı həmin müddətdə Azərbaycan avtomobil yollarının sədr mavini işləyib. Cəmil Rüstəmxanlı Azərəvtoyolda işləyə-işləyə 800-900 manat dövlət maaşı alıb. Amma necəsə bu xırda-xuruş pullarla, milyonlarla dəyəri olan maşın qarajına sahib olub. Mətbuata dəfələrlə bu xəbər gedib. Bəli, Cəmil Rüstəmxanlı Azərəvtoyola işə gəlib getmək üçün 99 AA 290 və 77 AA 290 nömrədən istifadə edirdi. 77 AA 290 nömrəsi 150 min manatlıq Toyota Land Cruiser markasının üstündə idi. 99 AA 290 nömrəli nişanı isə qiyməti 250 min manat olan BMW X7 markalı maşının üstündə olub. Gördüyünüz kimi Tənzilə Rüstəmxanlının oğlu Cəmil də arxa cəbhədə döyüşüb, həm də Zerkalni nömrələr uğrunda savaşda. Tipik məmur balası. Bunlar hələ işə gedib gəldiyi maşınlardır. İşdən kənarda isə asudə vaxtlarında o 10YY002, 10OY010 və 10YY007 nömrələri ilə şəhərdə fırlanırdı. Misal üçün, 10OY010 dövlət nişanı qiyməti 200 min manat olan Mercedes Gelandewagen markalı maşına taxılıb. 10YY002 dövlət nişanı isə qiyməti 250 min olan Range Rover markalı maşına taxılıb. Arada həmin bu nömrəni Nissan Patrol markalı maşına da taxıb. 10YY007 nömrəsinin qiyməti isə 300 min olan Bentley markalı maşına taxılıb. İndi gördünüz, xalqın övladları müharibədə olanda Cəmil Rüstəmxanlı harda olub. Ona görə də xalq kimin kim olduğunu tanımalıdır. Tənzilə Rüstəmxanlı indi başa düşürsünüz, o söydükləriniz, qanqal adlandırdıqlarınız niyə müharibəyə qarşı idi? İndi dərk edirsiniz ki, niyə ədalətli cəmiyyət qurmaq üçün mübarizə aparırlar? Qarabağı əlinizə bayraq edib xalqın hissləri ilə oynamağa çalışırsınız. Amma Qarabağ savaşında xalqın övladları şəhidi olanda sizin övladınız gündə bir maşın dəyişirdi. Seçiminizi düzgün edin, Neftçala cəmaatı deyə Mehman Hüseynov paylaşımında qeyd edib.